Müştərilərimiz xoş gördük sizləri. Gözəl belə 5 otaqlı evimiz çıxır. Evimiz yerləşir 160 nömrəli marşrutla buranın arası cəmi 20 metrə məsafədir. Şəxsi tikili evdir. Evimizdə tam əşyalı satılır. 4 sotda yerləşir bu evimiz. Evimiz çox geniş, böyük evdir. Mansarına kimi var. Mansarı tam hazır olmasa da, yəni mansarı hazır vəziyyətdədir. Evimizin hər bir tərəfinə giriş çıxışı var, gördüyünüz kimi. Çox böyük evdir, həddindən artıq böyük evdir. Həyətində bulağı gördüyünüz kimi sanitar samuzel qovşağı var. Keçən evimizin içərisinə. Girən də belə koridor sistemli qarderobdur. Geniş, maşallah olsun, geniş qonaq otağı. Evimiz çox böyükdür. Sanitar samuzel ayrı-ayrılıqdadır. Göstərin. Evimizə sözü əl gəzilməlidir. Sözü əl gəzilməlidir evimizə. Keçən yataq otaqlarını tanış eləyim. Burada yerləşir bir yataq otağı. Yaşayış dedi, tam əşyalı dediyim kimi satılır. Burada yerləşir bizim ikinci yataq otağımız. Evimizin qiyməti çox əla qiymətə çıxır, super qiymətə çıxır. Bu bizim üçüncü yataq otağımız. Yuxarıda dediyim kimi mansarda tam hazır olmasa da cüzi əl gəzilməlidir. Mansarın tam çıxışı buradan, yəni rahat bilyard otağı düzəltmək olar. Burada mətbəxdir bizim, geniş mətbəxtimizdir. Maşallah olsun, mətbəx çox böyükdür. Keçən bu birisi otağımıza. Burada geniş qonaq otağı da demək olar, yataq otağı da demək olar. Dəyərli müştərilərimiz, evimizin qiyməti təcili çıxıb satışa. Yenə deyirəm, Binəs safxozda 160 nömrəli marşrutun son dayanacağıdır. Evimizin qiyməti 128 min manatdan satışa çıxıb, Allah xeyir versin. İstəyən olsa aşağıda yer var. İnşallah danışmaq olar.